Prezident İlham Əliyevin tapşırığı ilə icbari tibbi sığorta üzrə Dövlət Agentliyi və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyi tərəfindən Ukraynaya humanitar yardım məqsədi ilə təcili və təxirə salınmaz hallarda tibbi yardımın göstərilməsi üçün dərman preparatları və tibbi avadanlıqlar göndərilib. Təbibdən verilən məlumata görə tibbi vasitələrin yükləndiyi təyyarə bugün yola düşüb. Tibbi vasitələrin yardımı ilə bağlı təhvil təslim aktını Ukraynanın Azərbaycandakı səfiri Vladislav Kanevski və təbibin idarə heyətinin sədri vəzifəsini icra edən Vüqar Qurbanov imzalayıblar.